I'm looking at Donald Trump's abilities to get the job done. I feel that he's a doer. Mark Scaringi Pensilvanya seçicilerine bildirmek istəyir ki, ona verilən hər bir səs Donald Trump'a verilən səs deməkdir. You've got to find out who your Donald Trump delegates are. Siyasi talk show aparıcısı və vəkil Scaringi bu ay Cleveland'də keçiriləcək Respublikaçılar qurultayında Pensilvanya ştatından nümayəndə olmaq üçün namizədliyini irəli sürüb. Respublikaçılar partiyasında prezidentliyə namizədlik uğrunda gərgin mübarizə getdiyinə görə heç bir namizəd nominasiya almaq üçün yetərli nümayəndə sayı əldə edə bilməsə, vahid namizəd Pensilvanya nümayəndələrinin verdiyi qərar əsasında müəyyən ediləcək. Bu nümayəndələr isə istədikləri kimi səs verə bilərlər. Qaydalar elə yazılıb ki, biz öhdəçilikdən azadıq, yəni biz istədiyimiz namizədə səs verə bilərik. Əgər qurultaydakı nominasiya prosesi bir neçə raunddan ibarət olsa, onların qərarları çox mühüm rol oynaya bilər. Konvensiya mübahisəli keçəcək. Çünki partiyada söz sahibləri əsasən Ted Cruz-u dəstəkləyir. Onlar Trump-ın nominasiya olunmasının qarşısını almaq üçün Cruz-dan istifadə edir. Pensilvaniyada nümayəndələr arasında ziddiyyətlər Respublikaçı establishmenti və kənar namizədlər arasındakı ziddiyyəti əks etdirir. Bəzi nümayəndələr çərşənbə günü keçirilən primerinin nəticələrindən asılı olmayaraq Trump və ya Cruz-a səs verəcəklərini deyir. Digərləri isə Pensilvaniya seçicilərinin seçiminə sadiq qalacaqlarını deyir. Bu qeyri-adi bir prosesdir və əvvəlki seçki illərində də seçicilər qurultaya Charlie Gero kimi siyasi təcrübəsi olan nümayəndələri göndəriblər. O nümayəndə sayına görə partiyanın vahid namizədi olmadığı 1976-cı ildən bəri hər seçkili Respublikaçılar Partiyasının qurultayında iştirak edib. Gero deyir ki, qurultay bir neçə raunddan ibarət olsa, Trump-ın namizədliyi risk qarşısında ola bilər. Mümkündür ki, əgər üçüncü raunda keçsək, eyni şey Cruz-la da baş versin. Bu isə Kasich-in yeganə namizəd olaraq qalacağını göstərir. Very, very enviable position. Amma Ohio qubernatoru möhtədir Respublikaçı John Kasich rəqiblərindən geridə qalır. Onun təcrübəsi bu seçkilində seçicilərin diqqətini cəlb etmir. Seçicilər artıq yeni simalar, yeni insanlar, yeni səslər istəyir. Gero deyir ki, qarşıdan gələn qurultay onun üçün ən həyəcanlı bir tədbir olacaq. Mənim siyasi həyatımda ilk dəfə olaraq biz, respublikaçılar, bu qurultayda təkcə növbəti namizəd olaraq insanı seçmirik. Bu da müsbət bir haldır. Qurultaylar belə olmalıdır. Seçicilərin Pensilvaniyada verəcəyi qərar bu ya Cleveland-də öz təsirini göstərəcək. Vaşinqtondan Əzizə Gözsadə, Amerikanın səsi.